Şimali Koreya lideri Kim Chen Un ordunu müharibəyə hazırlaşmağa çağırıb. Bu barədə Koreya Mərkəzi Teleqraf Agentliyi məlumat yayıb. Bildirilib ki, aprelin 10-da Koreya Xalq Demokratik Respublikasının lideri Kim Il-sen adına hərbi siyasi universitetdə olarkən Cənubi Koreya paytaxtı Seolun maketinə baxış keçirib. Kim Chen Un Şimali Koreya ordusunu heç vaxt olmadığı kimi müharibəyə hazırlaşmağa çağırıb.